Euzubillahimineşşeytanirracim, bismillahirrahmanirrahim. İlk önce aziz izleyicileri selamlayıram ve İmam Hüseyin Aleyhisselam ve vefalı yakınlarının 40 mərasim münasibetiyle başsağlığı veririm. Təsvir olsun ki, həll olduğu kimi bu ildə məhrəmlik mərasimlərinə qeyri-obyektiv yanaşmaların müxtəlif şəkillərdə şübhələr yaratmaları şahid olduq. Bunun bəzi səbəbləri dinsizlik, dini bilgisizlik, bəzən aşırı millətçilik və məhzəbçilik olduğunu biz sezdik. Belə insanlar məhrəmlik mərasimlərinə baxdıqları tərzdə yalnız və yalnız bir yas görürlər, qara görürlər və onlar mərasimin faydaları haqqında, mahiyyət və səbəbləri haqqında bilgisizdirlər. Buna bənzəyir ki, sanki bir tablodur, bir rəssamın, dahi bir rəssamın çəkdiyi bir rəsm əsəri var və bilgisiz bir insan rəsm əsərinə baxdığı şəkildə onun doğrudan da dəyərini fərqinə vara bilmir. Çünki o nə rəsm əsəri çəkənin dahili haqqında xəbəri var, nə rəsm əsərinin özünün məna və mahiyyətini anlaya bilir və ona görə də təbii ki, bu rəsm əsərinə olursa cılız bir qiymət verir. Ancaq doğrudan da bir insan əgər bundan məlumatı varsa da bu o cür yanaşmır, onun nə qədər dəyərli olduğu digər tablolardan fərqli bir tablo olduğunu, milyonlar dəyərli olduğunu anlayır. Biz məhrəmlik mərasimlərinə baxarkən görürük ki, məhrəmlik tablosunda, aşura hadisəsində doğrudan da çox incə, dərin mənalı və böyük fəlsəfəyə malik olan bir məktəb vardır. Belə ki, bu hadisə digər hadisələrdən fərqlənən cəhətlərdən biri də bundan ibarətdir ki, hadisəni qəhrəmanları özləri müqəddəs şəxslərdir, seçilmiş şəxslərdir, onlar Peyğəmbərimizin əzizləridir. Necə ki, Peyğəmbərimiz özü buyurubdur, Hüseyn mənindəndir, mən də Hüseynlənəm, onu incidən məni incidir, məni incidən Allah incitmiş olur. Və Quran-ı Kerimdə onların sevgisi haqqında bizə tapşırıqlar vardır. Belə bir şəxs şəhid olubdur və belə bir şəxsin yaxınları şəhid olubdur, Peyğəmbər ailəsinə qıyılıbdır. İkinci növbədə hadisənin faciəsinə diqqət eləyəndə görürük ki, hadisənin necəliyi olduqca ürək ağırdandır, olduqca faciəlidir, susuzcasına bir səhrada az bir insanlara qarşı neçə minlik qoşunun belə deyək də, qılınç alması və orada onları qanlı qaltan eləməsi, körpə 6 aylıq balaya rəhm olunmamaq, cavanlar doğlanmaq, cənazələrin başı kəsilməsi, nizələrə taxılması, cənazələr üzərindən atla getmək və qız əsirlərin qamçıya vurulması, əsir götürülməsi və bu hadisələr doğrudan da o qədər acınacaqlıdır ki, o qədər faciəlidir. Belə bir faciə İslam tarixində digər imamların və başqa müqəddəs şəxslərin başına gəlməmişdir. Nə təkcə İslam tarixində biz deyə bilərik ki, bütün tarixdə belə bir hadisənin oxşarı yoxdur. Üçüncüsü isə hadisənin məqsəd və məramı ki, doğrudan da müqəddəs məqsəd və məram üçün, İslam dininin yaşaması üçün, İslam dininin yanlış bir insanlar tərəfindən xəlifə elan olunaraq yanlışlığa sürüşlənməməsi üçün baş veribdir. Bir sözdən Həzrət İmam Hüseyin Əleyhisselam özü buyurur ki, əgər Cəddin Peyğəmbərinin dinini yaşaması mənim ölüməyimə bağlıdırsa, ey qınışlar, doğruyum mən. Və onlar bilirdilər ki, doğrudan da şəhid olacaqlar və bilərəkdən İslamın özəllikləri, İslamın əsas məqsəd və mahiyyəti yaşasın deyə və İslam ümmətində islah etmə və yanlışlığı düzətmə, doğruluğu əmr etmə məktəbi yaşasın deyən bu yola əl atır və İmam Hüseyin Əleyhisselam razı olur bu fədakarlığı göstərsin. Və bir sözlə Kərbəla hadisəsi deyə bilərik ki, təkcə o bir zamana aid deyil, zaman baxımından Kərbəlada zaman baxımından aşağı günə baş versə də, amma bu günlərimdə aşuralar yaşanmaqdadır, məkan baxımından Kərbəlada olsa da bu günlərimdə həmin hadisələr yaşanmaqdadır. O zaman və məkan çərçivəsindən, məhdudiyyətindən kənardır. Hər yerdə ki, zalimlə məzlum üzbə üzədir, hər yerdə ki, haqla batil, Allahla iblis üzədirsə də, orada demək olar ki, bu məktəb yaşanmaqdadır, orada bu hadisələr təkrar olunmaqdadır. Ancaq nə üçün məhrəmlik mərasimlərini qeyd edirik? Biz məhrəmlik mərasimini qeyd etməyimizin faydası nədir? Təbii ki, bu məhrəmlik mərasimi qeyd etmək bir növ eyni zamanda təşəkkürdür. Biz Peyğəmbər ailəsinə dinimizin diri qalması üçün borcluyuq, təşəkkür eləyək.
Və eyni zamanda əsas bundan ibarətdir ki, biz öz məhəbbətimizi, sevgimizi göstəririk. Necə ki, Peyğəmbərə Allah Təala Quranın içərində buyurur ki, Peyğəmbərimizin risaləti qarşısında onun əhl-i beytini sevin, sevgi göstərmək, onların yas gündə, onların kədərli gündə kədərlənmək, İmam Sadiq Əleyhisselam buyurduğu kimi, şad günlərində də şadlanmaqdan ibarətdir. İkinci növbədə bu mərasimi keçirməyin eyni zamanda bizə mənəvi tərbiyələri vardır, mənəvi tərbiyəsi vardır. Belə ki, insanlar insani kamillik zirvələri öyrənmiş olur. İmam Hüseyn Əleyhisselamın həyatını mütalə edərək, həyatını çatdıraraq insanlar insani gözəl xüsusiyyətlərə öyrənmiş olur və əsl bir müsəlmanın yaşamaq tərzindən xəbərdar olur. Belə ki, insanlar eyni zamanda məhrəmlik məclislərində iştirak edərək İmam Hüseyn Əleyhisselama, Peyğəmbər ailəsinə acıyır, onlar zülmə nifrət edirlər və zalimə qarşı olmağı öyrənmiş olurlar, mənimsəmiş olurlar. Necə ki, İmam Sadiq Əleyhisselam özü buyurur ki, İmam Hüseyn Əleyhisselamın məclislərində həm ağlamaq vardır, həm də ibrət vardır. Bundan əlavə İmam Hüseyn Əleyhisselamın mərasimlərini keçirmək ilahi xatirəni, ilahi şüarları əbədləşdirməkdir, onları yaşatmaqdır. Belə ki, biz bilirik ki, İmam Hüseyn Əleyhisselam dinimizin izzət tapması, müsəlmanların izzətli yaşaması üçün bu qiyamı edir. Ona görə də belə bir mərasimləri keçirməklə biz Allahın yolunu yaşatmış oluruq, Allahın istəklərini, Allahın dinini əbədləşdirmiş oluruq, yaşatmış oluruq. Necə ki, İmam Hüseyn Əleyhisselam özü din uğrunda şəhid oldusa, İmam Hüseyni yaşatmaqla eyni zamanda dini və dinin göstərişlərini, şüarlarını yaşatmış oluruq. Necə ki, Allah Taala Quran-ı Kərimdə Həc surəsində buyurur ki, "Və mən yu'azzim şairəllah fə innəhə min təqvəl qulub." Həqiqətən Allahın şüarlarını, Allahın xatirələrini diri saxlamaq özü qəlblərin təqvasından xəbər verir. Mərhəmətli Allah da onun yolunda sidq ürəklə fədalaşarlıq göstərən, candan keçənin yaşamasını istəyir, onu əbədiləşdirir, insanlar üçün nümunə olaraq, ibrət olaraq göstərir. Necə ki, İbrahim Peyğəmbərin İsmail Peyğəmbərlə olan hadisəsi, yəni o qurbanlıq hadisəsinin bu günə qədər yaşamasını insanlara ibrət olması üçün Allah da Allah istəyir və bu günə qədər də yaşayır. Eyni zamanda belə məclislərin, belə mərasimlərin faydalarından biri də milli mənəvi dəyərlərin qorunmasıdır. Çünki hər bir cəmiyyət əgər öz keçmişini yada salarsa, o gələcəyini qura bilər, əgər keçmişinə ibrət götürərsə, gələcəyi olar. Belə bizim keçmişdə dəyərli şəxsiyyətlərin şəhadət məktəbini diriltməsi səbəb olurdu ki, bu günləri insanlar üçün nümunə olsun və insanlar öz torpaqları uğrunda, haqq uğrunda canlarından keçsinlər İmam Hüseyn Əleyhisselamdan ibrət alaraq və eyni zamanda bir növdə bizim tarixə hörmətimizdir. Belə ki, biz İmam Hüseyn Əleyhisselamın bu məclislərini keçirməklə öz tariximizi hörmət edirik, İmam Hüseyn ilə bir yerdə öz şəhidlərimizi yada salırıq və onları rəhmətlə anırıq. İmam Hüseyn Əleyhisselamın məclisinin faydalarını saymaqla bitməz. Doğrudan da bu məclisləri keçirməmək böyük bir itki deməkdir. Çünki insanlar bu məclisləri keçirməklə, Peyğəmbərlə, imamla, imamın yolu ilə tanış olurlar, Peyğəmbərimizin yolu ilə tanış olurlar və onlar dinlə tanış olurlar və bir çox məqamlarda biz görürük ki, insanlar Allahın göstərişlərinə əməl etmək istəyirlər, namaz öyrənirlər və başqa dini bilgiləri əldə etmək istəyirlər, dinə gəlirlər. Və həmçinin bu bir növ insanlar arasında vəhdətə səbəb olur, insanlar, müsəlmanlar bir araya toplaşırlar və belə məclislərdə insanlar üçün ehsanlar verilir, kasıf, fəqir insanlar yada salınır və bundan da əlavə ibrətlər vardır ictimai siyasiyyətlər üçün insanlara örnək olaraq söyləyir ki, öz ictimaiyyətinizin islahatı üçün çalışın. Bu da insanlar üçün bir mesajdır. Necə ki, bir çox yerlərdə mübariz xalqlar üçün İmam Hüseyn Əleyhisselam bir ilham mənbəyi olubdur. Və həmçinin Peyğəmbərimizin ailəsinə bir növ vəfa borcudur. Bu, necə ki, Həzrəti Peyğəmbərimiz bizə Quran və Əhl-i Beyti əmanət olaraq tanıtdırıbdır. Bu, əmanətə bir növ vəfadır və yaxud dediyimiz kimi həm Quran-ı Kərimin ayəsini əmr etməkdir, Peyğəmbər ailəsinə sevgi göstərməkdir, həm də bir növ Əhl-i Beyti unutmamaq, yəni Əhl-i Beyt əmanətini unutmamaq insanlara, gələcək nəsillərə çatdırmaqdan ibarətdir. Xülasə, biz onu deyərik ki, bu vaxtda Quran-ı Kərimdə Allahın günləri olaraq bizə
çatdırır da oradan da o günlər ki insanı Allaha xatırladır, o günlər ki insanı Allaha yetirir, onlar unutulmamalıdır. Onlar Allah Taala Əyyamullah olaraq bizə tanıtırıb. Quran-ı Kerimdə də oxuyuruq. Allahın günləri unutulmamalıdır. Və zəkkiruhum bi əyyamillah. İnnə fi zəlik liayatin likulli səbbarin şəkur. Yəni Allahın günlərini yada salın, xatırlayın ki, həqiqətən onda əlamətlər vardır, insanlar üçün ibrətlər vardır. Assalamu alaikum ve rahmetullahi ve berekatuhu.